Ölkə başçısı Cənab İlham Əliyevin tapşırığına əsasən Azərqaz İstehsalat Birliyi tərəfindən 2019-cu ildə də ucqar kəndlərin qazlaşdırılması məqsədi ilə hazırlanmış qazlaşdırma proqramına uyğun olaraq məhz Gədəbəy rayonunun 8 yaşayış məntəqəsinin mərhələli şəkildə qazlaşdırılması da nəzərdə tutulmuşdu. Dağlıq relyef olduğundan texnikanın çətinliklə işlədiyi ərazilərdə qaz borularının işçilər tərəfindən həmin ərazilərə əlləri ilə daşınması, hava şəraitinin qeyri-sabit yağıntılı keçməsinə baxmayaraq artıq görülən işlərin nəticəsində cari ilin iyul ayında Yenikənd, Çobankənd və Köhnə Qışlaq kəndləri mavi yanacaqla təmin olunub. 2019-cu il iyul ayının 11-də isə Gədəbəy rayonunun daha üst yaşayış məntəqəsinə, Nova İvanovka, Çiçəkli, həmçinin Şahdağ kəndlərinə təbii qazın verilməsi sakinlərin böyük sevincinə səbəb olub. Bu məqsədlə keçirilən tədbirdə rayon icra hakimiyyətinin və Azərqaz İstehsalat Birliyinin təmsilçiləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Bildirilib ki, ümumilikdə 996 fərdi evdən ibarət kəndlərin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 88.456 metr müxtəlif diametrli polad borularla daşıyıcı, paylayıcı və məhəllə daxili qaz xətləri çəkilib, mənzillərə sayğac, eləcə də fərdi tənzimləyici quraşdırılıb. Qaz bugün İvanovka cəmaatına böyük-böyük bir sevinç gətirib. Sevinç gətirib ona görə ki, cəmaat heç vaxtı İvanovkada qaz görməyib. Bugün bu qazın çəkilişi İvanovka cəmaatı üçün toy bayramdır. Hazırda Gədəbəy rayonunun Qurudərə və Sarıköynə kəndlərində qazlaşdırma işləri aparılır. Tezliklə tikinti quraşdırma işləri yekunlaşdırılaraq təbii qazın verilişi təmin ediləcək. Elvin Qudrətov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.